Yanvarın 1-dən Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının sədrliyi İtaliyadan Slovakiyaya keçib. Slovakiya Respublikası 2019-cu ildə təşkilata rəhbərlik edəcək. Xatırladaq ki, Slovakiyanın ATT sədrliyi dövründə əsas prioritetləri regionda həlli uzadılmış münaqişələrin nizamlanması və təşkilat məkanında münaqişələrin qarşısının alınmasına dəstək vermək olacaq. Sədr dəyişikliyi hər il rotasiya əsasında həyata keçirilir. Daha əvvəl bildirilir ki, Slovakiya ATT sədrliyi dövründə Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasında fəal iştirak etmək niyyətindədir. Dekabrın 30-da Mehman Hüseynovla telefonla danışdığını bildirən Emin Hüseynovun vurgulamasına görə bloger yemək yemir. Biz telefonla danışdıq, Mehmanın halı pisləşib. Mehman damarların varikoz genişlənməsindən əziyyət çəkir. Bədənin susuzlaşmasından demək olar ki, ayaqları tutulub. Bundan əlavə bayılıb və həkim çağırıblar. İynə vurublar ki, Mehman özünə gəlsin. Təkidli tələblərimdən sonra o, quru acılığı dayandırdı və yalnız maye qəbul etməyə başladı. Sonrakı günlər orqanizmdə geriyə dönməz proseslər baş verə və onun həyatını xilas etmək mümkün olmazdı. Onu maye qəbul etməyə razı saldım deyə reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun direktoru Emin Hüseynov deyib. Birləşmiş Ştatların 2017-ci ilin oktyabr ayında elan etdiyi UNESCO-dan çıxmaq barədə qərarı təşkilatın nizamnaməsinə uyğun olaraq bazar ertəsi qüvvəyə minib. TASS-a istinadla xəbər verir ki, bugündən etibarən Amerika Birləşmiş Ştatları UNESCO-da tam üzvlüyünü dayandırır və müşahidəçi dövlət statusuna keçir. Bu, Vaşinqtonun faktiki olaraq daha üzvlük haqqı ödəməyəcəyi və 1972-ci il tarixli Mədəni və Təbii İrsin Qorunması Konvensiyasının müddəalarına yerini yetirmək üçün məsul olan UNESCO-nun Dünya İrs Komitəsinə seçilə bilməyəcəyi anlamına gəlir. Amerika Birləşmiş Ştatlarının beynəlxalq qurumdan çıxmasına isə Fələstin-İsrail münaqişəsi ilə bağlı yaranan fikir ayrılığı səbəb olub. Ermənistanın baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyan ötən gün Azərbaycanla sərhəd bölgəsində yerləşən döyüş postlarına baş çəkib. Onu bu səfərdə bütün ermənilərin katolikosu 2. Qaregin və baş qərargah rəisi Artak Davtyan müşayiət edib. Paşinyan əvvəlcə modernləşdirilmiş texnikaya baxış keçirib, onların istehsal tarixi ilə maraqlanıb, sonra isə döyüş mövqeyində xidmət edən əsgər və zabitlərlə görüşüb, onların xidmət şəraiti ilə maraqlanıb. Bir neçə hərbçini isə mükafatlandırıb. Onun Azərbaycan əsgərlərinin postlarına baxdığı anları əks etdirən fotolarda yayılıb. Paşinyan hərbçilərin qarşısında çıxış edib və tost deyib. Qeyd edək ki, Azərbaycanın Ermənistanla sərhəddə yer dəyişmələr etməsi işğalçı tərəfi bəlkə həyəcanlandırıb. Konkretləşdirilməsə də Paşinyanın Tavuş bölgəsinə səfər etdiyi də istisna olunmur.